Bu il yaşa görə əmək pensiyası və yaşa görə müavinət hüququ verən yaşlar arasında uyğunsuzluq artıq aradan qaldırılıb. Hər iki sosial təminat növü üzrə yaş hədləri eyniləşdirilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə, hazırda yaş həddi 61 il 6 ay olan qadınlar və 64 il 6 ay olan kişilər yanvarın 1-dən yaşa görə müavinət hüququ qazanıblar. Bundan başqa yeni qanunvericiliyə görə 5 və daha çox uşaq doğub, onları 8 yaşına dək tərbiyə etmiş qadınların müavinət hüququ qazanmaq üçün yaş həddi hər uşağa görə 1 il azaldılır. Eləcə də ana vəfat etdiyində, qadınların nigaha xitam verildiyində yaxud ana valideynlik hüququndan məhrum edildiyinə görə 5 və daha çox uşağı növbəti nigah bağlamadan tək başına 8 yaşına dək böyüdən ataların 5 və daha çox uşağı övladlığa götürüb tək başına 8 yaşına dək böyüdən kişilərin yaş həddi 5 il azaldılmaqla yaşa görə müavinət hüququ yaranır.